Salam əziz tələbələr. Bu gün qəbula düşmüş suallardan birinə baxacağıq. Deməli bizə verilən sualda başa baxırıq. 2 rəqəmin hasilinə, 3 rəqəmin deyil, 2 rəqəmin ədədlərin hasilinə baxırıq. Deməli bizə ən başlıca baxmamız gərəkən ki, 1352-dir. Nədən? Çünki bütün rəqəmlər verilib orada. 1352-yə baxanda 1352-ni necə tapmağına baxırıq. Yuxarıdakı rəqəmin ikinci rəqəmlərdə ikincisinə vurub 1352 tapıb. Onda 1352-ni 2-yə bölərək biz bu ədədi tapa bilərik. 1352 yazaq. 2 6 5 676. Deməli bu 676-dır. Buradan tapırıq ki U 6 6 H bərabərdir 7. İndi 2Y-S 0-a baxırıq. 676-nı N-ə vurub bu ədədi alıb. Mən başlıqda baxıram ki, son rəqəmi bunun 0-dır. Mən 6-nı nəyə vursam 0-ə alınan, bu da 5-dir. Deməli, N-imiz 5-dir. Mən 676 ədədini 5-ə vursaq, biz bu ədədi ala bilərik. Üçəyətdə 3380 edin. Bu ədədimiz. Eyni də burada qeyd edək. 5. Axırda son əməliyyata qalır. 3380-da 1352-ni altıqda toplayıb. Bu ədədi tapa bilərik. 0 burada rəqəm olmadığı üçün aşağı olduğu kimi yenir. Eyni də deməli 0-dır. Burada da qeyd edək. Elimiz bərabər 0. Bunu 800-ün üstündə 2-ni də gələ bilərəm. Eli 0 tapdığım üçün elə buraya 0 da yazı bilərəm. 800-ün üstündə 2 gəlir. 10, 0, 1 yadda. 3-ün üstündə 5, 8. 1 yaddanızda vardır. 9 edir. 3-ün üstündə 13 olur ki, yazırıq. 10, 6. Deməli, buradan tapırıq. K 1-ə bərabərdir. U. Onsa U-nu tapmışdıq. 6 idi. D-miz 9. Elimiz də 0. Bizdən də nə soruşur? U ilə elin cəmi soruşur. Biz bütün rəqəmləri tapmışıq. Artıq U-muz 6 idi, elimiz də 0 idi, 6-ın üstündə 0 yerinə 6. Amma.